19 yanvar 2026-cı il saat 11:00 -2 dərəcə şaxta. 19 nömrəli xüsusi təyinatlı yol istismar MMC-nin xüsusi təyinatlı texnikası və işçi heyəti Şamaxı Quşçu kənd yolunu qardan təmizləyir, yola qum duz məhlulu səpir. Sahə rəisi Şahin Rəcəbov. ...19 yanvar 2026-cı il, səhər saat 10:45, -2 dərəcə şaxta. 19 nömrəli xüsusi təyinatlı yol istismar MMC-nin xüsusi təyinatlı texnikası və işçi heyəti Şamaxı 1-ci Çaylı kənd yolunu qardan təmizləyir və yola qum duz məhlulu səpir. Sahə rəisi Şahin Rəcəbov. ...19 yanvar 2026-cı il, səhər saat 10:30, -1 dərəcə şaxta. 19 nömrəli xüsusi təyinatlı yol istismar MMC-nin xüsusi təyinatlı texnikası və işçi heyəti Şamaxı Quşçu kənd yolunu qardan təmizləyir və yola qum duz məhlulu səpir. Sahə rəisi Şahin Rəcəbov. ...19 yanvar 2026-cı il, səhər saat 10:00, -1 dərəcə şaxta. 19 nömrəli xüsusi təyinatlı yol istismar MMC-nin xüsusi təyinatlı texnikası və işçi heyəti Şamaxı Məlikçobanlı Göylər kənd yolunu qardan təmizləyir, yola qum duz məhlulu səpir. Sahə rəisi Şahin Rəcəbov.